İdman xəbərini təqdim edirəm. Ötən gün Azərbaycan futbolu üçün xeyli məhsuldar keçib. Kəpəz tarixində ilk dəfə Avrokuboklarda növbəti mərhələyə yüksəlib. Gəncə komandası Avropa Liqasının birinci təsnifat mərhələsində səfərdə Moldovanın Dacia-sını 1-0 hesab ilə məğlub eləyərək bu nailiyyəti imza atıb. Kişinyoda keçirilən oyunda yeganə qolu 56-cı dəqiqədə Kəpəzin futbolçusu Dario vurub. Növbəti mərhələdə Kəpəzin rəqibi Avstriyanın Admira klubu olacaq. Kəpəzlə yanaşı Qəbələ və Neftçi də mərhələ adlayıb. Gürcüstanın Samtredyasının qonağı olan Qəbələ səfərdə məğlub olsa da ilk oyunda 5-1 hesablı qələbə qazandığı üçün mərhələni keçib. Neftçi də Bakıda Maltanın Balkan klubuna məğlub olsa da ümumi hesaba görə mərhələ adlayıb.